Bizim kino. Tarixi qəhrəmanlıq filmləri tarixin konkret dövrü və real personajları üzərində formalaşan ekran əsərləri hesab olunur. Tarixi qəhrəmanlıq filmlərinin yaradılması Sovet ideologiyasının formalaşdığı ilk illərdən etibarən kinematografın başlıca məqsəd və vəzifəsinə çevrildi. Dövrdən və mühitdən asılı olmayaraq Sovet rejimi öz tarixi qəhrəmanını yaratmalıydı. Xüsusilə səsli kinematografın meydana gəlməsi tarixi qəhrəmanlıq filmlərinin inkişafına zəmin yaratdı. Əgər biz tarixə müraciət ediriksə, o məkanla, o dövrün zamanla spekulyasiya eləmək olmaz. Yəni o dəqiq ekranda əks olunmalıdır. Sənətkarın, rejissorun tarixi mövzuya müraciətində deyək ki, sərbəstliyi, bir qədər improvizasiya eləmək istəyi başqa müstəvidə reallaşmalıdır. Yəni məkanın və zamanın, eyni zamanda dövrün psixologiyasının, mənəviyyatının əksi müstəvisində yox. 1947-ci ildə kinorejissor Yefim Dziqan Azərbaycan tarixinin ən mürəkkəb dövrlərindən birini, Qubalı Fətəli xanın həyat və mübarizəsini ekrana gətirir. Fətəli xan rolunu Ələsgər Ələkbərov canlandırır. Filmdə bədii tərtibatın orijinallığı, Fətəli xanın qalası xüsusi diqqət çəkir. Tamamilə dekorasiya olan bu qala Zağulbada inşa edilmişdi. Ekran əsərinin ideoloji tərəfinə gəlincə, film düz 11 il rəflərdə qalmışdı. Əsas səbəb, şübhəsiz ki, tarixi fakt olaraq dəyişdirilməsi mümkün olmayan vahid Azərbaycan ideyası idi. And içirəm ki, mənim mübariz döyüş bayrağım bugündən etibarən Azəri yurdunun, Qubanın, Dərbəndin, Şəkinin, Bakının, Şirvanın saadət bayrağı olacaq. Fətəli xan mərkəzləşdirilmiş Azərbaycan dövlətinin yaradılması uğrunda mübarizəyə qalxmışdı. Filmin ekranlara buraxılmasına yalnız 1959-cu ildə icazə verildi ki, bu da Stalinin ölümündən sonra Sovet dövlətində baş verən nisbi və cüzi yumşalmaların nəticəsi idi. 1958-ci ildə rejissor Tofiq Tağzadə, Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadənin İkinci Dünya Müharibəsi illərində İtaliya və Yugoslaviyada faşist işğalçılarına qarşı apardığı mübarizədən bəhs eləyən Uzaq Sahillərdə bədii filminə quruluş verir. Filmin ən maraqlı məqamlarından biri budur ki, burada Sovet İttifaqı kəlməsinə rast gəlmirsən. Üstəlik, film çəkildiyi zaman Mehdi Hüseynzadə artıq Sovet İttifaqı qəhrəmanı fəxri adına layiq görülsə də, onun Adriatik dənizinin sahillərindəki legioncu fəaliyyəti barədə kommunistlərin əlində kifayət qədər dosya yığılmışdı. Buna baxmayaraq, Uzaq Sahillərdə filmini təbliğ eləyən elə Sovet ideologiyasının özü idi. Bu partizan hərəkatıdır. Partizan hərəkatında dünyanın hər yerindən insanlar vardı. O cümlədən də bunlar da gəlib düşmüşdülər ora və bunlar partizan adı ilə azadlıq hərəkatının o necə də mübarizləri kimi iştirak edirdilər. Bunlar Sovet hökumətinin adından iştirak eləmirdilər. Maraqlı bir fakt. 16-cı əsr Azərbaycan tarixində xüsusi yeri olan Cəlairlər hərəkatından bəhs eləyən Koroğlu tarixi bioqrafik filmi Sovet hakimiyyətinin 40 illiyi münasibəti ilə çəkilmişdi. Rejissor Hüseyin Seyidzadənin quruluş verdiyi film yaradıcılıq nöqteyi nəzərindən heç də uğurlu alınmır. Ümumiyyətlə Koroğlu personaj olaraq Azərbaycanın xalq qəhrəmanı olsa da, onun konkret tarixi qəhrəman statusu bu günə qədər öz təsdiqini tapmayıb. 1972-ci ildə rejissor Həsən Seyidbəyli İsa Hüseynovun Məhşər romanı əsasında Nəsimi bədii filminin çəkilişlərinə başlayır. Film Azərbaycan xalqının görkəmli şair və filosofu, Hürufi təriqətinin nümayəndəsi İmadəddin Nəsiminin həyat və fəaliyyətindən bəhs eləyirdi. Filmdə İmadəddin Nəsimi ilə yanaşı Fəzlullah Nəyimi, Şirvanşah İbrahim Dərbəndi, Əmir Teymur, Miranşah kimi tarixi personajlar da yer alıb. Nəsimidə də, Dədə Qorqudda da, Babəkdə də görmüşəm. Böyük kollektivi çəkirdi da onu. Yəni, tək aktyorlar, rejissorlar deyil ki, ona hamı çox ürəklə. Elə bir ki, hamı istəyirdi ki, bu film yaxşı alınsın. Bax, elə hamısı.
bütün kolektif bir fedailer idi. Bülsüz de der. Bunlar böyle şerdi. Ben bugün çekiliş meydançasında fedailik görmürem. Vurgunluk görmürem. Eflatun deyir, eğer başmakçı kamil senetkar olmasa, devlet bundan o kadar da zarar dedi olmaz. Cemaat bize ayakkabı giyer ve salam. Ama uşaqların müəllimleri öz borclarını ləyaqətlə ödəməsələr, məmləkətdə cahil və yaramaz adamlardan ibarət bütün bir nəsil peyda olar. Divar jurnalı çıxırdı. Adını da qoymuşlar Nasimi, Atsimi, Dasimi. Yəni saat 7-dən akşam 7-yə kimi çəkirdi. O çox yerində çəkmişdi. Naxçıvanda, Qobustanda, Orta Asiyada, özəl isti. Orta Asiyada bir yerde olur, Xivə deyilən bir yer var da, o məşhur. Orada axşamlar pambığa bir kimyəvi bir şey bırakırdılar. Hamı boğulurdu. Rəhmətli Seyid Vəlidə asma vardı. O dözmürdü, o gedirdi Urgencdə qalırdı. Səhər maşın gətirirdi. Çünki orada o pambıq zavodunun yanında olurdu biz. Axşam saat 10-da istidən nəfəs almaq olmurdu. Dəmə 50-60 dərəcə isti vardı orada. Azərbaycan Film Kino Studiyası bu günlərdə Dədə Qorqud filminin çəkilişinə başladı. Filmin operatoru Rasim İsmayılovdur. İlk gün, ilk qayğılar. Böyük ümidin ilk işığı. Filmin senari müəllifi Anar. Rejissoru Tofiq Tağzadə. Filmdə çəkilmək üçün ən məşhur kino aktyorlar cəlb edilmişlər. Bamsı Beyrək, Rasim Balayev. Alp Aruz, Givi Toxadze. Bu, Alp Aruz'un Beyrək'i aldadıb dustaq etdiyi səhnədir. Anar senarini 12 boydan ibarət tarixi qəhrəmanlıq eposunun motivləri əsasında qələmə almışdı. Epostakı bir çox personajlar ixtisara salınmış, hadisələr birləşdirilmişdi. Personajlar dəqiq tarixi statusa malik olmasa da, Dədə Qorqud həm konkret hadisələrin, həm də tarixi statusu olmayan personajların əlaqələndirici tarixi personajı idi. Ümumiyyətlə, Sovet dövründə türk xalqlarının Dədə Qorqud eposunu ekrana gətirmək cəsarət tələb eləyirdi. Mən Dədə Qorqudu ilk dəfə 15-16 yaşında oxuyanda, ilk oxunuşdan bu məni cəlb elədi, öz cazibəsinə saldı. Və oxuduğum ilk vaxtlarda mən bunu kino kimi görürdüm. Çünki çox əyani səhnələr vardı orada. Onu nə teatrda, nə nəsirdə, nə başqa şeydə kino lazımdı ki, o çöllər, o atlar, o döyüşlər filan zət geniş ekranda təcəssüm olsun. Ona görə də mən bu fikri həmişə mənim başımda fırlanırdı. Axır mən demək, həm Dədə Qorqudu mən çox doğrudan da dərindən öyrəndim. Bütün Türkiyədə çıxan kitabları, Türkiyədə o ən böyük alim Dədə Qorqudşünas, Orxan Şahik Gökyaydı, onunla şəxsən tanış oldum və o mənə çox yaxşı bir söz dedi. Biz mən Dədə Qorqud'dan danışanda, başlayında biraz qeyri-təvəzzükar oldu dedik. Sən çox alimdən yaxşı dərk edirsən, Dədə Qorqud'u. ...1978-ci ildə Sovet İttifaqının kinosunda ən bahalı filmlərdən birinin çəkilişlərinə başlanılır. SSRİ Dövlət Kinematografiya Komitəsi filmin istehsalına 650 min rubl ayırsa da, Azərbaycan 1 milyon rubl vəsait ayırmışdı. Kasıb kino studiya tarixi film çəkməməlidir. Tarixi filmlərə xərç qoyulmalıdır. Məsələn, Babəkdə kömək elədilər bizə. Heydər Əliyevin tapşırığı ilə ora 4000 adam yığırdılar. Səhər 6-nın yarısından başlayırdılar adamları geyindirməyə. 4000 adamı 4-5 dənə kostümlər geyindirirdi, onlara nizə verirdi. Bizi, aktyorları, saat 8-də biz qrimlənirdik, 10-da gəlirdik çəkiliş meydançasına.
Filmin rejissoru kimi Həsən Seyidbəyli təsdiq olunmuşdu. Amma müəyyən səbəblərdən film Həsən Seyidbəylidən alınır və filmin quruluşu Eldar Quliyevə həvalə olunur. Babək filminin ssenarisində 8-9-cu əsrlərdə Azərbaycan xalqının ərəb işğalçılarına qarşı apardığı mübarizə öz əksini tapmışdı. ...1982-ci ildə rejissor Eldar Quliyevin çəkdiyi Nizami tarixi biografik filmi təqdim olunur. Film dahi Nizami Gəncəvinin həyat və yaradıcılığından bəhs etməli idi. Amma müəlliflər nədənsə ssenarinin süjet xəttini dahi şairin xəmsəsinə aid olan hadisələr və personajlar üzərində qurdular. Я считаю, что во всех недостатках любого фильма виноват режиссёр. Не может быть, тем более в историческом фильме, чтобы идеология так захватила бы всё, что было бы забыто творчество. Нет. Ну не получилось. Не получилось, но, вы знаете, одно зато я сделал этим фильмом хорошее дело. Сохранил для зрителей Муслима Магомаева. Бәлкә дә сценарий Хәмсәнин үзәрендә курылмасайды, фильм Нәсими, Бабек кеме уырлы алынажагды. Görünür, məhz ssenarinin məlum hadisələrlə əvvəlcədən kodlaşdırılması, üstəlik süjet xəttində səbəb-nəticə əlaqələrinin olması filmi uğursuzluğa düçar eləmişdi. Bunu isə başqası yox, məhz rejissor özü etiraf elədi. ...1985-ci ildə rejissor Rasim İsmailov iki dəfə Sovet İttifaqı qəhrəmanı, İkinci Dünya Müharibəsi illərində Alman faşizminə qarşı döyüşlərdə böyük şücaətlər göstərmiş tank qoşunları generalı Həzə Aslanovun həyat və döyüş yolundan bəhs eləyən Mən sizi dünyalar qədər sevirdim bədii filminə quruluş verir. Sovet İttifaqının süqutundan sonra məlum oldu ki, Həzə Aslanovun ölümü əslində döyüş şəraiti olmadan müəmmalı şəkildə baş verib. Hətta bu hadisədə erməni izini də görmək mümkündür. Sizi dünyalar qədər sevirdim filmində bu hadisə öz əksini tapmamışdı və tapa da bilməzdi. Buna baxmayaraq filmdə balaca Həzinin Azərbaycan Xalq Cümhuriyyətinin hərbi naziri General Səməd bəy Mehmandarovla görüşü təqdim olunur ki, bu da həmin dövr üçün mütərəqqi addım idi. Yaxşı deyil bala. Cənab Mehmandarov soruşanda cavab vermək lazımdır. O hələ özü də bilmir nəçə olacaq. Yox, bilir. Demək istəmir. Gözlərindən görürəm. Elə deyil? Hə. Adın nədir? Həzə Aslanov. Həzə Aslanov. Bu oğlanda nəsə var. Mənim sözlərimi yadda saxlayın. Rejissorlar Həsən Ağa Turabov və Əbdül Mahmudov Qaçaq Nəbi filminə quruluş verirlər. Sovet senzurasının yaratdığı maniyələrə görə filmin üç adı meydana çıxmışdı. Qaçaq Nəbi ilə yanaşı, Qanlı Zəmi və Atları Yəhərliyin. Moskva sonuncu variantın üzərində dayanır. Foto Qaçaq Nəbi есть одно фото, да? Я не знаю, это То есть, судя по фото, мы начали искать актеров. Я, по-моему, даже в первом варианте тогда пробовался Фахратдин Манафов пробовался на Гачах Наби. Да. Вроде бы все было хорошо, но потом почему-то решили, что сам да, Хасан Ага Турабов сказал, что да, давайте меня тоже попробовать. В общем, мы его тоже попробовали, и худсовет как бы решил, что будет сниматься Турабов. 19-cu əsrdə Çar Rusiyasının imperialist siyasətinə, eləcə də bəzi yerli mülkədarların ədalətsiz mövqeyinə qarşı çıxış eləyən Qaçaq Nəbi, filmdə əsl qəhrəman kimi təqdim olunsa da, onun qətlə yetirilməsi səhnəsi SSRİ Dövlət Kinematografiya Komitəsində geniş müzakirələrə səbəb olmuşdu. Amma bütün bunlara baxmayaraq, 1986-cı ildə filmə dövlət mükafatı verilir. Tarixə münasibətdə müasir paradigmalarla düşünmək düzgün deyil. Amma Sovet ideologiyası rejissorları, sənətkarları məhz buna məcbur edirdi. Yəni, tarixə
Sovet ideologiyasının prizmasından bakılma. Bu ise bilirsiniz ne kadar pis neticeler verirdi. Ben size adi bir fakt diyeyim size. Orta mektep dersliklerinde tutaq ki bize tarihimizin hansısa bir sayfasıyla bağlı bir ders geçende məlumat verende hemşe söhbətin axırı buyla qutarırdı ki tutaq ki filan şəxsiyyətin dünya görüşü məhdud idi. O sinifi ziddiyyətləri görmürdü. Ona göre de belə səhvlər bırakmıştı. Ötən əsrin 90-cı illərində Azərbaycan kinosunda mövcud olan maddi-texniki problemlər şübhəsiz ki, tarixi qəhrəmanlıq filmlərinin istehsalına ağır zərbə vurdu. Bu mövzuda yazılan ssenarilər ssenari portfelindən kənara çıxmadı. 2006-cı ildə rejissor Ramiz Həsənoğlu, dahi Azərbaycan şairi, repressiya qurbanı Hüseyin Cavid'dən bəhs eləyən Cavid Ömrü tarixi biografik filminin çəkilişlərinə başlayır. Filmdə Hüseyin Cavidlə yanaşı, Əhməd Cavad, Üzeyir Hacıbəyli, Cəlil Məmmədquluzadə kimi tarixi personajlar da iştirak eləyir. Banal bir həqiqətdir. Hər bir rejissorun uğuru iki amildən ibarətdir də. Seçdiyi əsərdən bir də ki, əgər bu bədii əsərdirsə, təyin elədiyi aktyordan. Əgər hər ikisi yerindədirsə, onda uğurun olmasının ehtimalı böyükdür. Mən tamam başqa bir aktyoru çəkmək istəyirdim. Və o aktyorun həm potensialı, həm o vaxtacan, indiyəcən oynadığı rolu mənlə işləməyi filanı yəni mən qane eləyirdi. Amma çox qəribə bir psixoloji məqam burada öz rolunu oynadı. Aktyor obrazın yükünü daşıya bilmədi. Yəni biz o aktyoru təsdiq elədik, probalardan keçdi və çox yaxın idi həm fotoqrafik mənada, həm daxili çox maraqlı aktyordu. Amma Cavidin elə bir ki, xarakteri onu əzmişdi. Yəni, mexanizm kimi idi, sağa-sola baxmırdı. Və mən çəkilişi dayandırdım və artıq bilirdim ki, yəni, buraları Asimi çəkəcəm. Tarixi filmlər birinci hadisə sevir, sonra qəhrəmanlarda yaraşıq sevir. Həm qadrında, həm kişisində, təbii ki, baş rollarda. O burada, orada epizod rollar da ola bilər, orada Qvazimoda da olmaq olar. Amma götür tarixi filmləri, xarici filmləri, hamısı görürsən ki, qəhrəmanlar, nə bilim, Mel Gibson deyil, nə bilim, Al Pacino deyil, nə bilim. Belə də çox görkəmli, həm də ustalıq tələb edir. Rasimin aktor potensialı Azərbaycan kinematografında olan aktorların hamısını gözümün qabağına gətirəndə bəlkə də yəni ki Rasim liderdir. Liderlərin sırasındadır. 2-3 at çəkmək olar ki, yəni Rasim istənilən rolu oynaya bilər. Ümumiyyətlə tarixi filmlərdə bax götürün, teatrda da belədir. Tarixi qəhrəmanları olmaq, Hamletdir, Otello'dur, Macbethdir. Bu aktyor üçün bir məhəng daşıdır. Yəni onu oynamaq üçün bağaj lazımdır. Onu oynamaq üçün qabiliyyət lazımdır. ...2007-ci ildə rejissor Rövşən Almuradlı, Sabir Rüstəmxanlının Ölüm Zirvəsi romanının motivləri əsasında Cavad Xan filmini çəkir. Filmdəki hadisələr 19-cu əsrin əvvəllərində Gəncə xanı Cavad xanın ailəsi ilə bir yerdə Çar İmperiyasının zabiti İşxalçı Sisyanova qarşı mübarizəsi üzərində qurulub. 130-a qədər aktyorun cəlb olunduğu filmin çəkilişləri Alban Tarixi Kilsəsində, Şəki Xan Sarayında, eləcə də Mahnı Teatrında aparılmışdı. Filmdə kifayət qədər çoxlu batal səhnələrə yer verilib. Nərəcə gələsən? Cavad xan personajına və ümumiyyətlə 1804-cü ilin Gəncə hadisələrinə 2008-ci ildə ekranlara çıxmış Hökümdarın Taleyi filmində də rast gəlmək olar. Cavad xan filminin eyni adlı personajından fərqli olaraq, Hökümdarın Taleyi tarixi filmindəki Cavad xan daha pafossuz təqdim olunub. Üstəlik, Hökümdarın Taleyindəki Gəncə xanı dövrün ümumi hadisələrinin bir parçası kimi verilib. Hadisələrin mərkəzində dayanan personaj Qarabağ xanı İbrahim xandır.
Hökümdarın Taleyi filmi, yazıcı İlyas Əfəndiyevin Hökümdar və Qızı pyesinin motivləri əsasında çəkilib. Hökümdar və Qızı pyesi 18-ci əsrin son illəri və 19-cu əsrin ilk illəri Qarabağ hadisələrindən bəhs edir. Və mənim də qarşımda bir var tamaşa, bu başqa bir məsələdir. Bir də var filmdə göstərmək. O tamaşanı deməli olduğu kimi göstərmək deməkdir. O tamaşanın sujetindən istifadə edib kinonun tələblərini, kinonun qaydalarını nəzərə alaraq onu kinoya yaradıcı şəkildə kinoya çevirmək. Yaradıcı şəkildə, yəni mexaniki şəkildə yox, yaradıcı şəkildə. Və mənə də gəlir ki, o filmdə istedadlı aktorlarının, istedadlı kollektivin nəticəsində o film alındı. Hökümdarın Taleyi filmində Azərbaycan kinosunda ilk dəfə olaraq məntiqli üsuldan istifadə olundu. Hər bir personaj mənsub olduğu millətin, xalqın dilində danışırdı. Məsələn, Rus çarının dialoqları Rus, Bugündən imperiyanın cənubunda bütün hərbi və mülki hakimiyyəti sizə tapşırıram, General Siyanov. Napoleon Bonapartın dialoqları fransız, Vaxt da şahmat kimi bir şeydir. Uduşlu gedişlər tapmaq lazımdır, ancaq siyasi gedişlər. İran şahı Fətəli şahın dialoqları isə fars dilində təqdim olunmuşdu. Bu Rusiya böv kimi aparır özünü. Əllərini yavaş-yavaş hər yerə uzadır. Şimali Qafqaz ona azdıq eləyir. İndi də cənubə göz tikib. Mən buna dözmək fikrində deyiləm. Filmin həm dekorları, həm də kostyumları xüsusi sexlərdə hazırlanmışdı. На подготовку этого фильма ушло год 2 месяца. Мы арендовали у улицы Бабека большой салон, где делают это окна, двери. Всё очистили и там построили 3D декорации. Мы понимали, что надо строить такую большую декорацию, чтобы метраж фильма шёл. Кроме того, это кодек. Кодек, и притом мы пленку потом сканировали. Каждый кадр сканировали. Так что «Хокмедан Талии» — это один из дорогих фильмов Азербайджана. 2011-ci ildə rejissor Ramiz Həsənoğlu, yazıcı Anarın eyni adlı ssenarisi əsasında Azərbaycan dramaturgiyasının banisi Mirzə Fətəli Axundzadənin həyatı və irsindən bəhs eləyən Sübhün Səfiri bədii filmini çəkir. Film Mirzə Fətəlinin uşaqlıq, gənclik və qocalıq dövrünə əhatə eləyir. ...2013-cü ildə Azərbaycan və Türkiyə kinematografçıları yazıcı Elçinin eyni adlı romanına müraciət eləyərək Mahmud və Məryəm tarixi dramını çəkirlər. Filmdə təsvir edilən hadisələr Səfəvi dövrünü əhatə eləsə də, bütün personajlar müəllif təxəyyülünün məhsuluydu. Daha dəqiq desək, müəllif tarixi hadisələrin fonunda öz hadisə və personajlarını yaratmağa nail olmuşdu. Uydurma, belə demək olarsa, biraz çoxlu şəkildə desəm, uydurma qəhrəmanlar da çoxdur, çoxdur. Amma burada, o, bayaq dediyim kimi, bir məsələ çox ciddidir. O da ondan ibarət ki, tarixi təhrif etmək olmaz. Tarixi əsər yazanda, sən yazışı özü tarixi şəxsiyyəti cürbəcür yozumdan yoza bilər. Amma təhrif eləyə bilməz. Yəni, məsəl üçün, o Çaldıran döyüşünü ki, mən orada verdim, o Çaldıran döyüşü ona görə orada verilib ki, Mahmud artıq deməli yalnız Məryəm axtarır. O bu həyatı görür, cürbəcür insanları görür. Bu insanların bir-birini, iki türk xalqının bir-birini qırmağını görür bu cür. Və o ədaləti axtarmağa başlayır. Qafqaz 19. əsrin sonu. İsveçli sahibkar və kimyacı Robert Nobel Bakıya gəlir. Nobel qardaşlarının Azərbaycanda neft sahəsindəki fəaliyyətindən bəhs eləyən Miras filmi janr etibarilə bədii sənədlidir. Quruq faktlardan biraz qaçmaq istəyirdik. Çünki daha baxımlı olması üçün bir filmə bağlıca dramaturji hissələri də qatanda film baxımlı olur. Onun üçün fikirləşdik ki, bu tərzdə işləyək. Daha çox dokudrama eləyək. İnsanları
daha cəlb eləsin, daha çox kütləyə yönləndirə bilək. Film 2018-ci ildə ekranlara çıxıb. Miras bədii sənədli filmində 19-cu əsrin sonları, 20-ci əsrin əvvəllərindəki mühit təsvir olunur. Yaradıcı heyət tarixi reallığı ekranda qoruyub saxlamaq üçün ən xırda detalın üzərində də günlərlə çalışıb. Araşdırma elədik ilk öncə ki, ümumiyyətlə nə kimi filmlər çəkilib. Və gördük ki, bu normalda hadisələri açan bir film yoxdur. Bu tərzdə var. Dokumental filmlər, məsələn, Rusiyanın istehsalı, Avropa istehsalı, amma o qənaətbəxş olmadı deyə biz fikirləşdik ki, bu boşluğu dolduraq. Və daha çox filmdə Nobel qardaşlarının şəxsi keyfiyyətlərini ortaya qoymağa çalışdıq və bununla paralel gördüyü işlər, faktlar da sözsüz ki, filmdə işlənməli idi. Haqlı olaraq vurğulanır ki, Sovet dövründə istehsal edilmiş tarixi, eləcə də tarixi qəhrəmanlıq filmlərinə yenidən müraciət etmək zərurəti var. Üstəlik, Azərbaycan tarixinin bugünə qədər ekran həllini tapmayan elə parlaq dövrləri var ki, onların çəkilməsi mütləqdir. Qaraşlı